Değerli kanal izleyicilerimiz, Masazır qəsəbəsində hal-hazırda. Masazır qəsəbəsində belə bir gözəl 4 otaqlı, 1,5 otaqlı inşa olunmuş sənətli həyət evi təqdim edəcəm. Tikiliş haqqında məlumat verim. Sona qədər cüddaşdı. Gördüyünüz bir ilə ikinci mərtəbənin arası monolit betondur. Həyəti genişdir. Həyətinə maşın salmaq da mümkündür. Oturub durmağa yer də qalır. Təmirə aid yekun işlərdir. Gördüyünüz tikinti materialları götürüləcək. Evin yanında da belə bir yer var. Kombi xətt, çıxış xətti bu hissədədir. Kommunallardan hər bir şey var. Qaz, su, işıq, kanalizasiya var. Ünvan haqqında məlumat verim. Masazır qəsəbəsində prospekt yola çox yaxındır. Ümumi hesabla 200-250 metriyində yerləşir. Belə bir gözəl, 4 otaqlı həyət evidir. Yerdən də kürsülüdür. Qaz, su, işıq, kanalizasiya var, mərkəzidir. Həyəti bir daha bu hissədən göstərim sizlərə və kəsib evin sizin olan şəraiti tam şəkildə təqdim edəcəm. Qiymət videonun sonunda olacaq. Endirim olunacaq, nağd satılır. Qiymətlə bağlı endirim evə baxdıqdan sonra ev sahibi tərəfindən əldə edəcəksiniz. Pləşəni gördünüz. Pləşənin altında belə bir boş bir ərazi var. Belə bir lazımsa əşyalar gələcək yığmağa. Kombinin kollektoru bu hissədə yerləşdirilib. Yəni isti döşəmənin kollektor hissəsi oradadır. Bizim burada mətbəx hissəsidir. Mətbəxi göstərim sizlərə tam şəkildə. Belə bir mətbəximiz var. Belə bir mətbəx tam təmir. Öz həyətinə baxır yan hissəsi. Döşəmə burada qranitdir. Altı isti döşəmədir. Divar kağızlarda səliqəli seçili vurulub. Mətbəx hissəsi tam hazırdır. Evin iç qapıları keyfiyyətli qapılarındandır. Burada bizdə hamam otağı birinci mərtəbəyə aid olan. Yekun işlərdir, xırdapara işlər qalıb, onlara görülüb təhvil veriləcək. Burada da qonaq otağımız var, böyük bir həcmdə qonaq otağıdır. Sözün həqiqi mənasında böyük bir həcmdə qonaq otağıdır. O hissəsində, o gördüyünüz o hissəsində, TV stand hissəsidir. Kombi xəttləri hər biri otaqlarda, dəhlizdə çəkilib, hazır vəziyyətdə qoyulubdur. Döşəmə burada laminatdır. Qonaq otağı möhtəşəmliyinə baxın, böyük pəncərə ilədir. Qiymətdəki yerləşdiyi yerinə görə çox münasibdir. Ən əsas odur, sənətlidir, bütün kommunallar var, masazırın gözəl yerində yerləşir və bu ünvanı qalxıq ikinci mərtəbədə olan şəraiti sizlərə tam şəkildə təqdim edin. İkinci mərtəbənin çəkilişin eyvandan, yəni balkondan başlamışam. Yuxarıda olan ümumi görünüşü görürsünüz. İkinci mərtəbənin dəhlizin ümumi görünüşüdür. Görəsi işlərdən pləkənin bu hissəsini lakı qalıb, pləkənin ümumi görünüşünü bir daha göstərib. Sonra qədər cüt daşla tikilib. Mərtəbə arası monolit beton. Ən əsas odur, keyfiyyətli evdir. 4 dənə, ümumi 4 otaqda yuxarıda 3 ədəd yatağımız var. Bir-bir yataq otaqlarını göstərim. Yataq otaqlarda hamısı işıqlıdır. Bağlı pəncərəsi olan yataq otağı demək olar yoxdur. Yuxarı mərtəbədə təmir tam hazır. Kombi xəttləri hamısı hər bir otaqda ayrı-ayrıda yenə çəkilir. Tam cüt daşdır. Qaçırmağına dəyməz sayları məhduddur. Bizim burada ikinci mərtəbəyə aid olan hamam otağıdır. Aksesuarlar qoyulmur. Aksesuarlar alıcı öz istəyinə uyğun. Hər hansı bir keyfiyyət dəstəsə aksesuarı quraşdıra bilər. Burada bizim ən kiçik yataq otağıdır. Özünüz də görürsünüz ki, otaqlar hamısı işıqlıdır. Qiymət 110 min manat. Endirim olunacaq. Yerləşməsi çox mükəmməldir. Prospekt yola yaxındır. Ümumi hesabdan 200-250 metrində yerləşir. Bu da böyük yataq otağıdır. Tam təmir. Yuxarı mərtəbədə döşəmə laminatdır. 110 min manata yola yaxın 4 otaqların sayları məhduddur. Qaçırmağına dəyməz. Bir daha təşəkkür edirəm ki, endirim evə baxdıqdan sonra mümkün olacaq. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.